Azərbaycan və Türkiyə yeni unikal platforma formalaşdırır. Bu platformada enerji daşıyıcıları, nəqliyyat təhlükəsizlik mühüm yer tutur. Azərbaycan Türkiyə ilə birlikdə Avropanın enerji təhlükəsizliyində əsas rol oynayır. İki ölkənin yaratdığı nəqliyyat sistemi isə şərqlə qərbi birləşdirir. Bu istiqamətdə Çindən Avropaya gedən qatarlar Azərbaycan və Türkiyənin yaratdığı dəhlizdən istifadə edir. Bu ən qısa, ən ucuz və ən sərfəli yoldur. Bununla yanaşı Azərbaycan və Türkiyə təhlükəsizlik sahəsində də çox ciddi əməkdaşlıq edir. Bu əməkdaşlığın konkret nümunəsi məhz Azərbaycan silahlı qüvvələrinin bölgənin ən müasir silahlı qüvvələrinə çevrilməkdən ibarətdir. Bilirsiniz ki, bizim birgə təlimlərimiz, Azərbaycan zabitlərinin Türk elmi ocaqlarında təhsil almağı, hərbi ocaqlarındakı təhsildən sonra Azərbaycan silahlı qüvvələri çox müasir və istənilən səviyyədə özümüzü müdafiə etməyə qadir olunur. Türkiyənin bu Azərbaycana çox böyük bir dəstəyidir. Cənub, şimal, qərb və şərq dəhlizləri artıq işləməyə başlayır və yaxın müddətdə biz ümidvarıq ki, Azərbaycanla Türkiyəni Naxçıvan üzərindən birləşdirən yeni dəhliz formalaşacaq və bunun yaradılmağında demək olar ki, bütün qonşu ölkələr çox ciddi maraq göstərir və öz dəstəyini ifadə edir. Bizim yeni addımlarımız oldu. Bilirsiniz ki, artıq ölkələrimizin arasında viza rejimi ləğv olundu. Azərbaycan Türkiyə ilə yeni sərbəst ticarət sazişini imzaladı. Hətta malların qeydiyyatının yüngülləşdirməyi istiqamətində İstanbulda Azərbaycanın ticarət mərkəzi nümayəndəliyin açılmağı barəsində qərarlar verildi və bu hamısı bir şey xidmət edir. Bizim bir millət, iki dövlət düsturumuzu zəngin əməkdaşlıqla biz mütləq doldurmalıyıq. Hazırda Türkiyə və Azərbaycan arasında ticarət dövriyyəsi 4,5 milyard dollardır. 2023-cü ildə bu rəqəmin 15 milyard dollara çatdırılması nəzərdə tutulur. İki ölkə arasında əlaqələrin yüksələn xətt üzrə inkişaf etməsi qarşıya qoyulan hədəfin əl çatan olduğunu deməyə əsas verir. Hal-hazırda Azərbaycanın qarşısında çox böyük, çox demək olar ki, ambisiyalı bir layihə durub. O da Qarabağ cənnətə çevrilmək. Və bu istiqamətdə təbii ki, bizim əməkdaşlığımız daha da genişlənəcək. Burada ən müasir üsullarla infrastruktur sistemin formalaşmasından gedir. Burada təbii olaraq bizim Naxçıvan dəhlizinin dəmir yol, avtomobil yolları sisteminin qurulmağı gedir. Burada hər bir kəndin, hər bir şəhərin bir növ ağıllı şəhər, ağıllı kənd düsturu ilə inşa etmək istiqamətində biz Türkiyə ilə birgə bu işləri görəcəyik. Bu prosesə Azərbaycana, Türkiyəyə dost olan digər ölkələr də cəlb olunacaq. Artıq proses başlayıb. Türkiyə-Azərbaycan əməkdaşlığında təhlükəsizlik məsələləri mühüm yer tutur. Bunun nəticəsidir ki, hansısa revanşist qüvvələrin yenidən xoşa gəlməz addımlar atmasının qarşısını almaq məqsədi ilə Qarabağda Türkiyə-Rusiya birgə monitoring mərkəzi yaradılıb. Bu mərkəzin əhəmiyyəti Türkiyə və Rusiya prezidentlərinin son telefon danışığında da vurğulanıb. Ekspertlər Naxçıvan üzərindən açılan dəhlizin monitoring mərkəzindən sonra Türkiyə ilə Rusiya arasında əməkdaşlığı daha da inkişaf etdirəcəyini düşünürlər. Çünki bu dəhliz Rusiyanın da maraqlarına uyğundur və beləliklə bölgədə regional əməkdaşlıq Azərbaycanın maraqlarına tam cavab verir.